Çin şəhidimizin özünü qaytarsın yerdir. Mən Mehribanla xahiş edirəm ki, pulumu versin. Bana deyirlər ki, məsələn, gedib almışsan, gedib komediyasiyadan xərç eləmişsin, deyir ki, almışsan. Mən deyirəm ki, o ancaq bu şəhidlərə baxan mənəm, mən gedib gəlmişəm. Mənim ya oğlum, ya qızım onu almayıb. Xərç eləyirəm. Deyirəm ki, bunu kim alıb onun vaadını? Deyir ki, 10 ildə bu yandırmışsın. Nətər ola bilir ki, 1905-ci ildə gedib, o zətlər şeydə qalıb, arşivdə qalıb. Bu 11 mindən ötürüm də deyir ki, yanıb. Xahiş edirəm, prezidentimizdən xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm, bir ana kimi, bir şəhid anası kimi mənim pulumu, qan pulumu qaytarsın, versin. Deməyək, 5 şirvan alsın. O 5 şirvanın yerinə 500 manat alsın. Ancaq yerdə qalanı qaytarsın, versin. Mən də mən anıyam. Bir dəfə də mənim üzüm görsün ki, balamın qan pulusunu almışam. Bir tikəsindən ötürüm, gedirəm. Mənim oğlum milyon, trilyona dəyəm. Amma mənim ələzim yox ki, 11 milə göz düşmüşəm ki, ana, balamın qan pulusunu qaytarsınlar. Xahiş edirəm, yenə ay prezident, prezidentimiz, xahiş edirəm, bir ana kimi, bir şəhid anası kimi xahiş edirəm. Bu mezarı, bu qanunu sən çıxartın. Nədən ola bildi ki, 840 nəfər da gəldi bu şəhid ələləri deyəcək almışsınız. Niyə, harada aldıq? Gör kəzindən, bozadın. O şeyi görəsən, siyahını görəsən, görəm kim alıb? Bizim evdə heç kim almıb. O şəhid ələsin mənəm. Mehdiyev Gülnaz Mirza qızı. Oğlum Mehdiyev Teymur, Nuri, Mehdiyev Teymur, elə talihdir. Mehdiyev Talih Teymur oğlu. 1993-ün 28 dekabrdə Ağdam rayonunda gedən döyüşlərdə həlak olub. 708-in 7-ci batalyonu. Xahiş elə bu işə baxsınlar. Onu açan yavrulara deməsinlər. Onlar da bizim kimi adamdır. Prezident baxsın bu işə. Mehriban xanım baxsın bizə. Əlinizi uzatmayın. Bu mənim avadanlığımdır. İhtiyarınız yoxdur. Canlı yayında da sözünüzü yaxşı aparın. Əl vurmayın. Gəlin. Sizə nə deyirlər, xanımlar? Qəbul edirlər. Nə dedilər sizə Milli Məclisdə? Mən oğluma pulla dalmamışam, ağır eləmə, qurban olum. Yalandır. Mən 24 yaşında oğlu yerə qom gedim, ona pul alım, eləmi? Mən ölüm lazım idi onda bana ki, mən oğlumu yerə qom, gedim ona pul alım. 24 yaşında oğlu, 24 ildir ölüb, o da o şahitlərdədir. Mən də baba ayağım operasiya olub, xəstə olmuşam oğlumdan görə. Vallah, billah, mən bir manat almamışam. Hası yerdən almışam, orayı görsəsinlər. Gedim oradan mən adımı, fəmilimi çıxartırım, görürüm, həqiqdir yoxsa yox. Niyə yalan danışırlar? Gülməmədov Tarlan dünya malı qızıdır. Oğlunuzdur, şəhid olun. Oğlumun özü də Gülməmədov Ədalətdir. Harada şəhid olun? Yeni kənddə. O gedəndən min safyor çastında işləyirdi. Axırda da elə oldu.
üstümə gəldi, vankomata. Vankomat da çağırdı, özümə verdi, özüm 23-ü gəlib öyə, 24-ü də öz əməyimlə, öz xarcımlə oğlumu gətirib burada dəfn eləmişəm. Niyə yalandan mənim belimə yazır ki, pul alır, mənim gözümdən yaş tökülə tökülə. Mən gedib pul alıram, mən ayıb olmazdı mı məndən ötürüm? Mənim varım yoxum bir oğlumdur. Onu da vankomat kağızla aparıb mənim oğlumu. Bəs siz sənə? Yalandan. Mən Hüseynova Dürdanə Zərdəb rayonundan. Biz ayın 9-undan bəri bütün qurumlara müraciət eləmişik. Sosial sığortaya, nazirliyə, prezidentin qəbuluna getmişik, orada bizi qəbul eləyiblər. Qəbulda da bizə deyirlər ki, gedin sosial sığorta sizə hamısını aydınlaşdıracaq. Əhali sığortaya göndərirlər, nazirliyə göndərirlər. Heç biri cavab vermir. Birinci gün dedilər sizə cavab veriləcək. Hal-hazırda heç bir qurumdan cavab gəlmir. Biz dəfələrlə getməyimizə, ərizə ilə müraciət eləməyimizə baxmayaraq, deməli, orada gedirik, deyirlər ki, siz bunu almışsınız. Almışıqsa bizə yazılı sürətdə bir imzalı sənəd göstərsin ki, kim alıb bu pulu. Amma heç kəs bu pulu almayıb. Bizə köhnə bir dəftər çıxardırlar ki, qabağında pilus şərəsi var, siz almışsınız. Pilus şərəsi fakt sübut deyil. Bizə yalnız şəhid pulunu 11 mini kim alıbsa, bizə notarı qaydada sübut lazımdır ki, onu kim alıb? Biz almamışıq. Şəxsən ailəmizdən hamı gedir komissarlığa və yaxud orada rayona gedirlər. Orada deyirlər ki, 21-i şəhid olub, 21-i də siz bu pulu almışsınız. Necə olur ki, gözü yaşlı ata, gözü yaşlı ana bu pulu ala bilər, xeyir ala bilməz. Onlar səhv salırlar. Ölüm, şəhid gəlir, şəhidi qəbul elədik, aldıq, ona imza çəkirlər. Onu yönləndirirlər bu pula ki, siz bu pulu almışsınız. Siz nəyiniz şəhidin? Mən şəhidin, şəhid mənim qaynımdır. Mən qaynanamın əvəzinə gəlmişəm. Qaynanam səhətinlə əlaqəli gələ bilmədiyinə görə mən onun əvəzinə gəlmişəm. Bax, burada kimsə sizi qəbul elədi Milli Məclisdə? Milli Məclisdə bizdən 3 nümayəndə dedilər, qəbul elədilər. Qalan hamı burada gəlir, rayonlardan, bütün bölgələrdən gəlir burada. Şəhid ailələrini qəbul eləmirlər. Ancaq o qapıdan bu qatıya qovurlar ki, siz gedin orada, siz gedin bura, amma heç kəs köməklik eləmir. Xahiş eləyirəm, bunu möhtərəm cənab prezidentimizə çatdırsınlar ki, bizim işə baxılsın. Milli Məclisdə kim qəbul eləyir? Hadi Rəcəfli müəllim səhv etmirəmsə qəbul eləyib, qəbul etməyinə baxmayaraq, gücə yarım saatdır içəri bizim vətəndaşlar giribdir. Çöldəki vətəndaşları, bu şəhid ailələrinin hamısını qəbul otağından çıxardırlar, çıxış qapısına, çıxış qapısından bura heç bir köməklik olmur bizə. Bunu aydınlaşdırın, aydınlaşdırsınlar, bizə köməklik olsun. Amma bax, ora toplaşıb, baxın orada, polisləri artıq tökdülər. Ancaq xahiş edirəm, yəni bu efirə verilsin. Biz bura, bu şəhid ailələrini kimsə pis başa düşməz. Ki şəhid ailəsi bura iməkli pul üçün gəlib, yox. Mən özüm keçmiş Qarabağ deyirsən, özüm Qarabağ veteranıyam. Mənim yanımda polis şöbəsində, mənlə işləyən uşağın, polis şöbəsində işləyən uşağın. Mən özüm qucağımda, bunu fakt bilə qədər polis, hamısı təsdiq edə bilər. Mən sürüyüb çıxartmıyam, qucağımda çıxartmayacaq. Onun adı düşüb, 3 ayın polisisi. Onun adı düşüb. Amma məsələn, prezidentim, Orden adalanlar, prezidentin məsələn fəxr adalanlar, polisçilərini heç bir adı siyahıya düşmür. Harada gedirsən deyirlər bizdik deyir, məhkəməyə gedirsən deyirlər ki, çıxın bayra bizdik deyir. Yəni bu polisçinin özündən sonra həmən o polis, mən qardaşımın adından iştirak edirəm, mənim qardaşım çəkdir. 92-də deyirəm polis. Ailəsi də burada. O bir oğlu var, özündən sonra bir oğlu deyir. Bir maraqlansı bizim Milli Məclisimiz, bizim obrisi, bu birisi bir maraqlansı görsün. Onun o bir oğlu 1 aprel döyüşündə iştirakçı oldu. Özü artırırdı, Göranda xidmət edib. Gedib ona baxaydılar, görürlər, bunu araşdırsınlar da, bu siyahı bunlarda var ki, bu harda xidmət edir. Bu 1 aprel döyüşlərində onun atası kimi, özü də qəhrəman kimi orada iştirak elədi. O 1 apreldə, yəni bu, nə deyirsə, artırır xidmətində. Bu şəhidin adını salmır. Bu cür şəhidin oğlunun adını salmır. Bunun bir ailəsi qalıb, bir oğlu qalıb. Hə? 25 ildir, 25 ildir bunlar kiralarda yaşayır. 25 ildir, ev növbəsinə dururlar. Hələ nə ev ala bilirlər, nə ev verən var, nə obisi var, harada gedirlər boş-boşuna yola salır. Mən də iş adamıyam, özüm işləyirəm, biz keçir öpünüzü, hamı düşür köylərə. Hər dəqiqə bunların vaxtına gələ bilmir, amma mən bunları aparım harasa, gətirim harasa, gətirim. Burada qadın xeyri, gedir qabağına bax belə, eyni bir şey, daşı yumarlar çıxsın, getsin. Bir onu deyirəm, heç kim şəhid, pul üçün şəhid olmağa getməmişdir. Vətən uğrunda, torpaq uğrunda, namuslu qadınlar uğrunda, bir də namuslu kişilər uğrunda. Namussuz uğraşlar uğrunda yox, namuslu qadınlar, namuslu təhkir kişilər. Təhkir eləməyə, canlı yəndəsiniz. Elə çəkin də verin bunu. Biz pul üçün gəlməyik bunlarla. Ancaq ya bu qərarı verəydilər, hörməti canaq prezident bu qərarı verdi də. Yerdə qalanlar niyə bunu seçirlər, niyə bölürlər, yarısın bu yanaqlılar, yarısın bu yanaqlılar. Biz buna məna, bunu bizə izah eləsinlər.
biz bura nə gəlmirik? Şəxsən mən özü də adımla deyirəm, qardaşım, uşağı heç biri bu qapıya bizə gəlməyəcək. Çünki elə bilərlər ki, biz dilənçiyik ki, gəlmişik bura. Biz dilənçiyik, yəni sadəcə cənab prezidentin fərmanını verir. Bunu düzgün bölsünlər. Polis sənin birinin adını verirlər, birinin adını verir, polis ailəsidir. Olmaz belə şeylər. Bu cəmaatı kimdi pul üçün döyüşən? Heç kim. Bugün döyüş başlasın, mən getməsəm vicdansızam. Yenə gedəcəm o döyüşə. Onun uşağı da gedəcək. Mən nəyinsə xətrində bunu demirəm. And ol Allaha gedəcəm. Gedəcəm, sonrakı fikirlərim tamamilə başqa olacaq. Bu kirada yaşayır. Şahidin ailəsi kirada yaşayır. Harada görünür? Mən kirada yaşayırım. Baxsınlar Türk dövlətinə. 2 dənə töyəxinin. Evlət götürək də özümüzə. Baxın Türk dövlətində əlin bayrağa qoy. Gözün naqarası bir oğlu şəhid olur, sönür deyə vətən sağ olsun. Bizdə kim deyir vətən sağ olsun? Deyən var, mənim kimi yetim yesirlər. Bax burada qalan bu qaraca mahal, qara qullar. Amma halbuki da başqa söz demək istəmə. Halbuki baxırsan ki, böyük bir məmurun oğlu 30 yaşı var, nə bilim general alır, 30 yaşı var, nə bilim hansı dövlət böyük. Gəlib hansı təbəqəyə çıxıb. 30 yaşında general olur. Onlar elə bir şey. 2 il 7 ay bağlı hayatı döyüşən oğlanın hesabına baba girişi, çıxışı, hamısı baba tamam. Var hansı hərbi hissədə bu adam qulluq eləyib. Gedir. Biraz qardaş öləndən sonra bir. Hadi yaxşı elif gedib sözünüzü deyin. Sözüm odur ki, indi 25 ildi gedib gəlir, o veteran pulu nədir, onu bu adam ala bilmir. Veteran klinikasını ala bilmir. O başqa bilmirsən, onu demə. Yox, elə bilə bilmir. Almır o klinikanı vermirlər. Niyə vermir? Sözündə, bəyə nə qalim şəhid olub. Sən görmüşsən, bəyə, belə iş olar. Belə iş olar. Hə, yaxşı eləyirlər, o bizi azdır. Niyə qovalıyırlar qapıdan? Yaxşı. Düz deyir, ona dəstək olurum ki, 30 yaşında hansı general oğlu gəlir dəstəkədir. Mən Qasımova Güllü şəhidin yoldaşıyam, 3 dənə evladım var. Qasımova Güllü ağamın oğlu. Şəhid Səfərov Yavər Səfərov oğlu. Səfərov Yavər, ulu öndərimiz Heydər Əliyevin 93-cü ilin noyabrın 4-də xalqa müraciət edərkən könüllü olaraq döyüşə getdi. Və 94-cü ildə döyüşdə şəhid oldu. Döyüşə gedərkən, əgər bu şəhid oldu, bir 5 günün, 3 günün üstündə suğorta pulu deyir, sizə 5 şirvan o vaxt vermişik. 5 şirvan birinci nə puldur? İkinci 5 şirvanı veribsə qolumuz yoxdur. Suğorta idarəsinə getmişik, dövlət komersiya idarəsi, sosial təminat deyirlər, 5 şirvan sizə ödəmişik. O vaxtda 5 şirvan ay xanım 7 kilo ət eləyirdi, 7 Məmməddən. İndi siz uşaqsınız, biz o vaxtı Sovetin adamıyıq. 7 kilo əti şəhidin suğorta pulu deyil, qan pulu deyil. Prezidentimiz gözəl fərman verib, sağ olsun, Allah balasını saxlasın. Hörmətli prezidentimizə biz fikrimizi çatdırırıq ki, biz heç nəyə zat çıxmırıq burada. Prezidentimizi dəstəkləyirik. Biz ancaq və ancaq şəhid ailələri təbəqə bölünüb. Yarısını, cəmi cümi, bir 40-42 adama kim qətnaməsi var ona 11 mini verir. Bəs qalan neynəsin? 3 evladım var, atasının qan pulunu istəyir məndən, tələb eləyir. Mən də hökumətimdən belə tələb eləyirəm. Ərimi qaytar, ya qan pulunu ver, balalarıma verirəm. Bu, suğorta idarəsi deyir, arxıb yanıb, arxıb yanmıb, yeyiblər, üstündən də bir rəngi çay etiblər. İndi bax, mən də deyirəm ki, ay balım, qolumuzu, qanadımızı hara çəymişik, göstər, qalət eləyir, gedək oturaq evimizdə. Şəhid ailələrinə prezidentimizin gözəl fərmanı var. 92-ci ildən 97-ci ilə qədər, avqustun 2-sinə qədər düzgün qərar verir ki, bu insanlara şamil edilsin. Bu insanlarda qara millət çörək puluna güman gələn bir həftədə bu çöllərdəyir. Biz 11 mini tələb eləyir, yerimizin qan pulu, o qan pulun heç kim yiyə bilmiş. Şəhid ailələrinin hamısının fikri budur. Xahiş eləyir, bunu işıqlandırırsınız. Şəhid ailəsi 3 evladım var. Biri maşın alır, biri ev alır, biri... Biz onu eləyə bilmirik, biz nə eləyirik? Burada etirazınıza cavab oldu, bir müsbət yönlə. Etirazımıza bizə burada Fazıl müəllim var, millət vəkili, o da dedi mənim səlahiyyətimdə deyil, amma işıqlandıraram burada. Siz qəbulda oldunuz, xanım? Oldum onun qəbulunda. Heç nə dedi ki... Hacili Mustafa'nın qəbulunda. Bəli, dedi ki, burada qaldıraram məsələni. Onu dedi, amma bizim fikrimiz ancaq... Bu işin 11 min məsələ verilməyən bu şəhid ailələrin incitdiklərinə görə suğorta, sosial təminat, bunun prezidentimizin acamat xəbəri yoxdur. Yoxdur. Prezidentimizə çay, yoxdur. Prezident fərman hazırlayıb. Ümumiyyətlə, prezidentə müraciətiniz olubdur yazılı. Yox, olmuyub hələ. Birinci gün gəlmişik bura. Gedirik buradan prezident aparatına. Biz ancaq tələbimiz budur ki, bizim yetimlərimizin, şu an dədələrin qan pulu verilsin. Və salam, bir şəhid ailəsi bunu mən müraciət edirəm. Heç nə istəmirəm. Milli Məclisində Allah canını sağ eləsin deputandır. Hamısı oturur, maaşını alır.
Maaş alır ayda 2000. Mənim evimə 240 manat pensiya gəlir, prezident təqaüdü. 240 manatın 14 baş ailəni necə saxlayıram mən? Bir gün pendir tapıram, bir gün qatıq tapıram, bir gün çor tapıram, bir gün də pendir tapıram. Bax, belə dolanıqda biz iç zülmü çəkə-çəkə, uşaq saxlamışıq. Sığorta idarəsi deyir, yanıb. Bir qoca kişi var orada, avtandil müəllimi. O deyir, yandırmışıq, deyir arxıbı. Deyirəm, nətər, neçə yaşım var? 80 yaşına yaxın, deyirəm, neçə yaşım var? Deyir, üç. Deyirəm, kampunun yeyə, burada oturmuşsan da indiyə qədər. Üzünə dedim, çıxdım. İndi oraya ərzə vermişik ki... Yox, sənətlər yanıbsa, necə müəyyənləşdirirlər ki, siz sənət, okula almışsınız? Hamıya başdan, ucudan tutma, 5-20 pul yazıblar fəyimini. Hamıya bax, elə onu yazıb. Bilsiniz necədir? Bayaq qardaş düz deyil, biz dilənçi deyilik. Sadəcə biz haqqımızı tələb eləyirik. Mən atam şəhid olub haqqımızı tələb eləyirik. Və neçə evladların haqqını tələb eləyirik. Xeyr ola, aşağıdakı məmurlar yeməlidir o haqqı. Onu prezident qərar verib, bilirəm ki, ödənişdə olub. Amma sadəcə aşağıdakı məmurlar bunu yeyirlər. Biz haqqımızı tələb eləyirik. Vermirsə, atamı qaytarsın şəhid kimi. Heç mənə 11 min lazımdır. Lazım deyil, mən atamı istəyirəm. Mən 12 yaşım var idi atam şəhid olanda. Bildilər harada dolandıq, necə böyüdük, kim böyütdü bizi, necə böyüdük. İndi böyümüşəm, haqqımı tələb edirəm, atamın qan pulunu tələb edirəm. Hər kəs bizi, hər idarə bizi yola verir. Demək olar ki, hər idarə sığortada da oldu, nazirlikdə də olmuşuq, Adı Rəcəblinin qəbulunda da olmuşuq, Fazil Mustafayevin indi qəbulunda da olduq. Hancı, hamı eyni sözü deyir ki, bu məsələ bizə aid deyil, səlahiyyətimdə deyil, amma çalışarıq, baxaq. Prezident əgər bu qərarı veribsə, bilinməlidir ki, hansı məmur, hansı idarə bu səlahiyyətini daşıyır. Biz də gedək o idarədən yapışaq, deyək ki, bizim səlahiyyətini sənə bundansa, xaş eləyik bizim məsələmizə. Bak, biz küçələrdə qalmışıq. Milli Məclisə gəlmişik. Sığorta idarəsinə getmişik. Bəli, görüşdə olduq. Fazil Mustafayevlə görüşdük. Bizə dedi ki, Milli Məclisin səlahiyyətində deyil bu məsələnin həlli. Biz sadəcə işləndirə və ictimailəşdirə bilərik. İstəyən köməyimiz bu ola bilər. Hansı qurumun səlahiyyətindədir dedilər? Bizə dedi məhkəməyə müraciət eləyin. Şəxsən biz məhkəməyə müraciət eləməmişik, amma bəzi vətəndaşlar dedi biz artıq müraciət eləmişik, məhkəmə öhdəsinə götürmür. Belə dedilər, amma məhkəmə də yəqin ki, illərlə Məhkəmə hər halda illərlə sürəcək. Biz bütün qurumlara rəsmi şəkildə müraciət eləmişik, amma heç bir müsbət cavab verilmir. Bir də ki, əgər bu sənədi arxivdən yandırılıbsa, bunu bizə nə sığorta, Azər sığorta idarəsi, nə Sosial Müdafiə Naziri çıxardıb verə bilmirsə, məhkəmə hardan çıxardacaq ki, o sənədi? Yəni, hər halda bu mənasızdır məhkəməyə müraciət eləmək də. Yəni, eləyərik, amma... Məhkəmə deyir ki, prezident qərar verib ki, məhkəmə, yəni, qərar çıxarılmasın. Hə, yəni, dayanır. Məhkəmə öz öhdəsinə götürmür məsələni. Niyə prezident qərar verir? Amma nə əsasla prezident qərar verir? Zaman, pilləkəndən düşür ya, fulgiyonu. Götür onları. Sən mənə kömək edə bilərsən. Deyirəm, amma qoy olsun. Bu çəkilişlər çox əhəmiyyətlidir. Götürün, deyir onları, çəkin. Çəkin, çəkin. Bir şeydir bizim gedəni. Mən sizə sözlü olum. Müddət əsim olmaz bəndə. Gəlin, gəlin. Amma yaxınlaşmaya qoymaq. Gəlin. Ay damla gəlin, gəlin fulgiyorun yanına düşərsən. Asim müəllim olar mı? Asim müəllim mən. Asim müəllim. Asim müəllim bir dəqiqə bizi qəbul elə də, xahiş edirəm. Mən sizin telefonunuzu burada qalacağam, siz biləcəksiniz. Olar ya olmaz eləməsə. Dəyməyin. Sizə mən səhərdən 10 dəfə demişəm, qulaq asın, diqqət. Daha nə çəkdiniz, İhtiyac yoxdur da onlar o belədən belədən özü bilir ki burada təşkilatlarına qoymaq. Aydın düşdüyü üçün gedə bilərsiniz, şimdi orada da deyir, mərzəmizi verir. Hər bizim bunlar çək bizi deyir, baş verir, deyir, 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 deyir. Deputat Asim Allahzadə yaxınlaşıb sual vermək istədik. Nə cəmaati qoyublar, nə də biz.
Düşürük de düşürük. Ayıp sizin ikiniz. Yok ayıp sizin ikiniz. Daha sonra düşünmedim. Başka şey çekme. Başka şey çekme. Payın oturacak. Yine bir adını sizi sayalım. Yeftat'ı gördünüz, yakınlaşabildiniz. Yok, Fazıl Mustafa yakışı da almış. Bir Fazıl Mustafa yapacak, Mustafa bizi kabul ederdi. Başka hiç. Bak, Asim Molazade yukarıda sizi. Niye sor, adamı sahir ki. Elin koyu cibine öyle bir şey, kalkın pulun yemiş. O dedi ki, bazı pulluları o sağ olsun. O dedi, o nömrəsini verdi bize. Bu şehitler olmasaydı, bunlar neyin yerdi görəsən? Senin oğlan şehit olma, oğlan qələbə salıblar. Vaxtı gələcək, tamamilə qələbə salacaqlar. Bunun vaxtı gələcək. Burası bunlar elə bilir ki, o şəhid ailələr, şəhidin uşaqlar, şəhidin qardaşı, bacısı gəlib bura bunlar ki, dilənçiliyə gəl. Dilənçiliyə gəlməyib. Sərəncamı düzgün verin verəndə. Polisin 5-inin ailəsinin adını salırsan, 5-ininki salmırsan. Elə şey olur. Əskərin adını salmırsan. Əskər döyür. Bu gün də əskər döyüşürdü orada. Budur hörmətlər əskərə. Mən yenə deyirəm, mən Türk dövlətini, Türkiyənin gözlərinin qarşısına gətsinlər bunu. Türkiyənin şəhidlərinə baxsınlar, öz şəhidlərinə baxsınlar. Kamera verdiler. Aha, oldu. Elimden aldılar onu. Çok sağ ol.